Gününüz nura boyansın. Çox hörmətli ANSMB televiziyasının izləyiciləri və dinləyiciləri. Sizlərlə həftənin yekunları proqramında görüşürük. Artıq bugün həftəmizin son günüdür. Elə ona görə də yekunlaşmaqda olan həftəmizə bir nəzər salaq və ən mühüm ictimai, siyasi, beynəlxalq əhəmiyyətə malik olan hadisələr üzərində dayanaq. Bu baxımdan başlayaq öz ölkəmizdən. Belə ki, martın 5-də Ankarada İğdır-Naxçıvan qaz kəmərinin video bağlantı formatında açılış mərasimi keçirildi. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan tədbirdə iştirak elədilər. Prezident İlham Əliyev və prezident Rəcəb Tayyib Ərdoğan mərasimdə çıxış etdilər. Sonra video bağlantı formatında İğdır-Naxçıvan qaz kəmərinin açılışı oldu. Əlbəttə, bax bu təbii ki, iqtisadi nöqteyi nəzərindən ölkəmiz üçün çox yadda qalan, tarixə keçəcək bir hadisə oldu. Bu da Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin parlaq dühasının nəticəsidir. Azərbaycandan Avropaya doğru istiqamət alaq, özü də Avropanın mərkəzi hissəsinə doğru. Belə ki, bildiyimiz kimi fevral ayının 23-də Almaniyada Bundestaga seçkilər keçirildi. Bəs seçkilərdən sonra vəziyyət necə oldu? Elə bu suala cavab vermək üçün biz media orqanlarından əldə etdiyimiz faktları sizlərə təqdim eləyək. Belə ki, Xristian demokratların lideri Friedrich Merz artıq özünü Almaniyanın kansleri kimi aparır. Baxmayaraq ki, hələ yeni parlament bir dəfədə olsun yığışmayıb və hökumət formalaşdırılmayıb. O bu həftə Avropa Komissiyasının və NATO'nun liderləri ilə görüşmək üçün Brüsselə də getdi. Qeyd eləyək ki, hökumətin formalaşdırılmasında suallar daha çoxdur. Nəinki cavablar. Başlıcası odur ki, mühafizəkarlar və sosial demokratlar dövlət borcuna münasibətdə limitin qoyulmasında razılığa gələ bilmirlər. Silah alınmasına və infrastruktura 500 milyard avro pulun xərclənilməsi məsələsində də fikir ayrılıqları var. Həftənin digər yadda qalan mühüm hadisəsi isə, faktı isə daha doğrusu Avropa Şurasının vaxtından əvvəl keçirilmiş sammit oldu. Təbii ki, bu sammitə səbəb Ukrayna məsələsi idi. Avropa Şurasının vaxtından əvvəl keçirilmiş sammitinin iştirakçıları 150 milyard dollar məbləğindəki kredit proqramını bəyəndilər. Qeyd edildi ki, bu Avropa İttifaqı ölkələrinə ümumi fonddan borc götürməyə, o cümlədən həm özlərinə, həm də Ukraynaya silah almağa, eləcə də 800 milyard avronu səfərbər etməyə imkan verəcək. Təbii ki, Ukrayna məsələsinin əks-sədası dünyanın hər yerindən gəldiyi kimi elə keçmiş MDB məkanında da çox fəal duyuldu. Belə ki, kollektiv təhlükəsizlik müqaviləsinin təşkilatında da bax bu məsələ ilə bağlı reallıqlar müzakirə olundu. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının mətbuat katibi Avropa qoşunlarının Ukraynaya göndərilməsinin mümkünlüyünü şərh elədi. O bildirdi ki, Avropa qoşunlarının Ukraynaya göndəriləcəyi halda bu kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv olan ölkələr üçün böyük təhlükə yaradacaq. Beynəlxalq qarşıdurmaların artması fonunda nüvə silahının tətbiqi ehtimalı da artıb. Qeyd eləyək ki, bu baxımdan Fransa prezidenti Fransanın Avropa ölkələrini öz nüvə çətiri altına ala biləcəyini vurğuladı. Kreml isə buna, yəni ki, öz münasibətini bildirdi və Kreml bunu təhdid kimi qəbul elədi. Vladimir Putin güzəştlər barədə suallara cavab verərək bildirdi ki, bizə özgənin heç nəyi lazım deyil və özümüzünkünü də heç kimə vermərik. O həmçinin vurğuladı ki, hələ Napoleonun 1812-ci ildə Rusiyaya hücumunun nə ilə nəticələndiyini unudan adamlar var. Rusiyaya təzyiq göstərmədən heç nəyə nail olmaq mümkün deyil.
Moskvanın öz tərəfindən nəyə isə könüllü surətdə güzəştə gedəcəyinə inanmaqla heç bir müsbət nəticəyə nail olmaq olmaz. Rusiyaya təzyiq göstərmədən sülh müqaviləsi mümkün deyil. Bu fikirləri Ukrayna Prezidenti Ofisinin baş müşaviri Mikhail Podolyak bildirdi. The Telegraph qəzeti isə yazdı ki, Rusiyanın Ukrayna əleyhinə müharibəsi Putin üçün problemə çevrilib. O zəifdir və Trumpa çox ümid bəsləyir. Belə ki, Vladimir Putin müharibəni qurtarmaq istəyir və danışıqları həm arzu, həm də tələb edir. Bu fikirləri konkret desək, The Telegraph nəşrinin müdafiə və xarici işlər məsələləri üzrə redaktoru Kon Koflin söylədi. Vladimir Zelenski isə martın 10-da Səudiyyə Ərəbistanına gedəcəyini və Ukrayna ilə bağlı danışıqlarda iştirak edəcəyini bildirdi. Onun sözlərlə inansaq, Vladimir Zelenski sabah Səudiyyə Ərəbistanında olacaq. İnşallah yaşarıb görərik. Əlbəttə, həftənin mühüm personalarından biri də Macarıstanın baş naziri Viktor Orban oldu. Viktor Orban xalqın səsini eşitmək qərarına gəldiyini söylədi. Macarıstanın baş naziri həmvətənləri arasında Ukraynanın Avropa İttifaqına üzv qəbul edilib-edilməməsi ilə bağlı sorğu keçirmək istəyir. Politika nəşri yazdı ki, bu sorğunun məcburi qüvvəsi yoxdur və demək olar ki, Kiyevin əleyhinə yönəldiləcək. Nəşr həmçinin onu da qeyd elədi ki, Macarıstan Avropa İttifaqının sammitində Ukraynanın silahlandırılmasının əleyhinə çıxan yeganə dövlət oldu. Yer gəlmişkən Viktor Orban sammitdən sonra milli məsləhətləşmələr sxemindən istifadə edəcəyini də söylədi. Orban ərz elədi ki, ona Trumpın strategiyası yaxındır. O həmçinin bildirdi ki, Macarıstan NATO ölkələrinin müdafiə xərclərinin artırılmasının lehinədir. Viktor Orban qeyd elədi ki, NATO'nun bir tərəfdən öz müdafiə qabiliyyətini möhkəmləndirmək üçün xərclərini artırması, digər tərəfdən isə əvvəl-axır dağılacaq bir ölkəni, Ukraynanı maliyyələşdirməsi bir araya sığan deyil. Amerika Birləşmiş Ştatlarının Time jurnalında isə yazıldı ki, Amerika Birləşmiş Ştatlarının kəşfiyyat məlumatlarını Ukraynaya verməkdən imtina etməsi böyük itkilərə gətirib çıxarıb. Söhbət yüzlərlə əskərin ölümündən gedir. Kursk vilayətində 10 minlərlə Ukrayna hərbçisi mühasirəyə düşə bilər. Artıq Ukrayna silahlı qüvvələri bombardımançıların yaxınlaşmasını aşkarlaya bilmirlər. The Telegraph nəşrinin yazdığına görə hazırda Kiyev öz ordu birləşmələrinin Kurskdan çıxarılmasının mümkünlüyü məsələsini nəzərdən keçirir daha doğrusu. Deməli, Almaniya və Polşa ilə də bağlı maraqlı faktlar oldu bu həftə. Belə ki, Almaniya və Polşada hərbi hazırlıq tədbirləri gücləndirilir. Bundeswehr orduda xidmət etməyən şəxslər üçün sürətləndirilmiş kurslar açır. Polşa isə kişi cinsindən olan bütün vətəndaşların ibtidai hərbi hazırlıq tədbirlərinə cəlb edilməsi barədə qərar verib. Bu barədə Polşanın baş naziri Donald Tusk bildirib. Londondan da bu həftə xəbərlər gəldi. Belə ki, Londonda Rusiyanın xeyrinə casusluq etməkdə 3 Bolqar təqsirləndirildi. Onları 14 illik həbs cəzası gözləyir. Bolqariya vətəndaşları Amerika Birləşmiş Ştatlarının Avropadakı hərbi obyektləri üzərində müşahidələr aparmaqda və Vladimir Putinin düşmənlərinə, o cümlədən təhqiqatçı jurnalistlər Xristo Kruzev və Roman Dobroxotova qarşı sui-qəsd planlaşdırmaqda təqsirləndirilirlər. Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump İranın ali ruhani liderinə İranın nüvə proqramına dair yeni saziş imzalamasını təklif edən məktub göndərdi. Ağ Evin başçısı məktubda qeyd etdi ki, o dinc yanaşmanı üstün tutur. Eyni zamanda məktubda Tehranın sülh yoluna getməyəcəyi təqdirdə hərbi müdaxilənin olacağı təhdidi də var. Ancaq İranda belə bir məktubun göndərildiyini inkar edirlər. İran hökuməti bildirib ki,
Amerika Birləşmiş Ştatları ilə hər hansı danışığa getməyə hazırlaşmır. Slovakiyadan da maraqlı məlumatlar gəldi. Daha doğrusu aktual məlumatlar gəldi bu həftə. Belə ki, Slovakiyada minlərlə adam baş nazir Roberto Fico əleyhinə mitinq aksiyalarına çıxdı və müxaliflər onun siyasətini Rusiya yönümlü adlandırdılar. Manifestasiya ölkənin 40-dan çox şəhərində keçirildi. Qeyd eləyək ki, 2 aydan artıqdır ki, Slovakiyada 2 həftədən bir hökumət əleyhinə aksiyalar keçirilir. Qeyd eləyək ki, buna əsas səbəb Fico'nun ötən ilin axırında Moskvaya gedərək Putinlə görüşməsi olub. Slovakiyanın baş naziri Ukraynaya hərbi və maliyyə yardımlarının göstərilməsi əleyhinə də fəal çıxışlar eləyir və Avropa yetkililərini ölkəsini NATO'nun və Avropa İttifaqının tərkibindən çıxarmaqla hədələyir. Fico həm də cari ilin əvvəlində Ukraynalı qaçqınları onlara yardımların azaldılacağı ilə təhdid etmişdi. Buna səbəb isə Ukraynanın Slovakiyanı da təchiz edən tranzit qazın ixracı ilə bağlı Gazprom şirkəti ilə müqaviləni dayandırması olmuşdur. Əlbəttə, həftə ərzində digər əhəmiyyətli hadisələr də olub. Hadisələrin dövriyyəsi çox genişdir, miqyası çox böyükdür. Ancaq bizdən hələlik bu qədər. İnşallah növbəti həftə günün yekunları proqramında görüşənədək. Hələlik sağ olun, salamat qalın.